Şahid Salmanov 27 sentyabrdan etibarən vətən uğrunda döyüşlərdə iştirak edən müddətdən artıq hərbi qulluqçudur. Cəbrayıl Hadrut Xankəndi və nəhayətində Şuşa uğrunda döyüşlərdə iştirak edib və Şuşanın azad olduğu tarixdə yaxınlığına düşən top mərmisi nəticəsində yaralanıb. Yaralandıqdan sonra döyüş yoldaşları onu təhlükəsiz əraziyə çıxarmağı bacarıblar. İndi vəziyyətinin yaxşı olduğunu deyən qazimiz yenə döyüş olsa, yenə də gözünü qırpmadan döyüşlərə atılacağını da bildirir. Əslən Cəbrayıldan olan Şahid və ailəsi illərdir ki, yataqxanada bir otaqlı 12 kvadrat metr evdə yaşayırlar. Anası 4 nəfər ailə üzvü ilə və üstəgəl yaralı oğlu ilə yaşayışının son dərəcə çətin olduğunu bildirir və Azərbaycan xalqından onlara ev üçün dəstək olmasını istəyir. Daha ətraflı video reportajda. Mən Salmanov Şahid Şükürovlu, 1993-cü 1 sentyabrda Bakı şəhərindən adan olmuşam. Əslən Cəbrayıl rayonunun Tini kəndindənəm. Döyüş zamanı 27 sentyabr Cəbrayıl istiqamətlərində vuruşduq. Sonra üzü Hadrut, Xocavənd rayonunun kəndləri və də axırıncı döyüşümüz Şuşa şəhərinin kəndlərində yaralandım. Həqiqətən də yəni bizim borcumuzdur ki, vəzifə borcumuz və də Azərbaycanın gəncliyi olaraq biz getməliyik və bu torpağımızı işğaldan azad eləməliyik. Top nəticəsində ayağımdan qərpə yarar saldım. Noyabrın 8-i Şuşa azad edilən günü. Sağ olsun yoldaşlar, elə girdi qoluma, döyüş meydanından çıxarıldım Şuşa şəhərinin kəndlərinə. Oradan da Hadrut istiqamətində məntəqə var idi. Oradan da Əhməd Bəyli Hospital, oradan da sonra Papalin. Papalində bir aya yaxın yatdım. İki dəfə apres oldum ayağımdan. Ondan sonra da buraxıldım evə. Qəlpən çıxardıldı, amma sınıqsal da vardı. Mən təxminən 4 ilə yaxın ki, hərbi qulluqçuyam. Müddətdən artıq olaraq Beyləqan rayonunda insali hərbisədə çalışıram. 27 sentyabr. Artıq döyüş başladı, səfərbərlik elan olundu. Siz ön cəbhəyə getməliydiniz. Nə hissər keçirdiniz, nə fikirləşdiniz ilk? İlk fikirləşdiyim oldu ki, Qarabağımızı azad eləmək və bütün o işğal olunmuş torpaqlarımıza yenidən qovuşmaq və Azərbaycan ərazisinin bütövlüyü tam olmaq. Şəhid ola bilərdim. Qismətdir. Qismət talih. Yaralandım. Mən əslən Cəbrayıl rayonundanam. 93-cü illərdə həmin ərəfələrdə olmuşam. Mən döyüş zamanı istəyirdim ki, o dədə-baba torpaqlarımı görəm və bütün Qarabağımızı azad edək. Şükür Allaha ki, bugünkü gündə də Qarabağ işğaldan azad olundu. Mən yaşadığım yer Bakı şəhəri, Sumqayıt şöbəsi 2 ünvanında məcburi köçkün kimi yataqxanada yaşayıram. Zeynalova Gülüzə, baba qızı. 29 ildir burada qaşqınıq. Qaşqın köçkün gedirik. Gəlirlər, elə bir gələ bir otaqda da elə ki, bax, 4 baş adam, bax, burada qonaq da burada yola gedir. Özümüz də yola gedirik. Bax, deyə vəziyyətimdə, bax, bax, belədir. Özüm də valla, bax, gələndən xəstə düşmüşüm. Ürək xəstəsi, baş xəstəsi, dadı, böyrək xəstəsi. Gəlirlər, deyirlər ev verəcəyik, gəlirlər, yazırlar, pozurlar, gedirlər, heç nə yox, gəlirlər, yazırlar, pozurlar, heç nə yox. Bax, tadım bu müharibə başlanana qədər, indi də deyir ki, ev yoxdur, torpağınız aldı, torpağa gedirəm. Bax, indi bax, gedirəm, nağayrım. Bax, bunu burada, bax, bu dörd baş adamlar, öz də gəl, o xətlərə gəl, ged oldu ki, o uşağımın yanına mən. Valla, mən özüm də xərclə çəkirdim. İstəyib gəlir, da indi el yolunda olubdur. Bu evdə ki, indi öz suladın olmayıb. İndi hamı elindi, nə biləmi, imkan varsa, xaric edirəm, heç olmasa bir dənə bizə otaq təşkil eləyəsiniz. Nə evləndiməmişəm, nə o da qızımdır, nə verməmişəm hərə. İndi heç onun indi o ev ayrıdır. Amma indi bir oğlundur, onda mən də istəyirəm ki, anayan. Valla, nələsək, mənim başım da xəstədir. Bax, tutanda bu deyək zat, gic qoyun kimi. Tuta-tuta gedirəm, nə yaxşı o qız var, o mənə saxlayır. Niyə elə mən təxir edirəm ki, hələ elə yüz istəyirəm. Hələ övladım var, vətən yolunda olub. İllə canımız da qurban verərik. Amma elə bir ki, oğlu vermirəm. Bir dənə oğuldur. 8 qardaşın elə bir ki,
8 kardeşim var, onun 7'si yoktu. Bir tane biri hasta kardeşim var. Yerde göğde oldu, onun balalardı bir davadı. Oğul büyütmüş hem gitti, vatan yolunda yaralandı. Şükür eliyim. Gene der hazırım. Sağasın der ayağım sağa hazırım. Gitmeye de geldim. Gitmeye borcumuzdu. Derim öyle gurur duyuram, sevinirim. Böyle evlat büyütmüşüm. Şimdi evimiz balaca olsa da, şey olsa da gene min şükür eliyim. Ama çok yazıklar, yazıklar, pozuklar gidiyor. Hiç ne bileyim, bir cahilek sizden karşım oldu ki, bir tane ev yere ki düzeltebilir, verebilirsiniz. 93. yıldan bak burada kurulmak üzere, bak şeriatın da yoktu. Bu ne ildik, ne dövürdük ki, 45. yılda hiçbir yılda değil. Hala değil, ne evdeydi? Her şey ortada, de çekti kardeşinde. Baranı. Oradan soğan asılı, oradan kartof asılı, buradan paltar asılı, bir şeriatın yoktu, bir rahatlığın yoktu. Ta üzür istiyorum. Orada o uşak yatır, kız burada yatır, dede burada yatır, ben de burada yatırım. Öyle de hasta adam. Yine diyorum, vatan yolunda olurdu, hazırız. 60 yaşında dedesi var, diye gelirim hazır. Kız diye zadilirse, diye yığılır, ben de diye gelirim. Şeriatimiz, dedenin de şeriatimiz, vesiyetimizle pisti.